Xəbər verdiyimiz kimi ötən gün Lənkəranda 2000-ci il təvəllüdlü Elnur Cəfərov kəsici alətlə qətlə yetirilib. Qafqaz İnfonun əldə etdiyi məlumata görə Elnur Cəfərov evin tək oğlu imiş. O idmançı olub və yaxın vaxtlarda nişan mərasimi keçiriləcəkmiş. Ötən il dekabrın 29-una keçən gecə saat 02 radələrində Kia markalı avtomobilin idarə etməsini itirərək Heydər Məscidinin divarına çırpan sürücüyə hökm oxunub. 1999-cu il təvəllüdlü Müslim Saidov Cinayət Məcəlləsinin 263.3-cü, 2 və ya daha çox şəxsin ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi maddəsi ilə təqsirli bilinib. Məlum olub ki, Müslim avtomobili təyin edilmiş həddən sürətli idarə edib. Nəticədə maşın sürüşkən yolda idarə etmədən çıxaraq məscidin divarına çırpılıb. Avtomobildə olan sərnişinlərdən Ədalət Ətəmov hadisə yerində dünyasını dəyişib. Digər sərnişin Nihat Mehdizadə isə bir ay sonra xəstəxanada vəfat edib. Bakı Ağır Cinayətlər Məhkəməsinin 14 oktyabr tarixli hökmü ilə Müslim Saidova 5 il 6 ay həbs cəzası verilib. İbtidai və məhkəmə istintaqı dövründə polisin nəzarəti altında olan sürücü məhkəmə zalındaca həbs edilib. Onun sürücülük hüququ əlavə olaraq 2 il müddətinə məhdudlaşdırılıb.